sana isteyen yardımcı yolum ağa koymadı. Dilen tesiri geldi, ağanın el ayağından öptü. Amcan başıma ben duranım. İstirem ben de sana yardımcı yolum. Çok yalvardı ama kabul edemedi. Geldi emmesin yanıma emmesen babam cani. Ama dinen ki kabul edesin, yine kabul edemedi. Geldi anasının yanına, ana istirem ben de gideyim. Ama izni vermir, ana bir söz dedi, alem yanırdı. Dedi Kasım Kebra, bir kağız verdi, bir name verdi. Dedi bu nameni görsün sen eğer, yakinim vardı, ama onu kabul eder. Nameni verdi, bir kağız idi, getdi verdi imam insin ağıya. Elə ki namiyə baxdı, elə ki o yazıya baxdı, girdi imam Həsən ağaya. Öz xəttinə bir söz yazıb, imam sincan mənim qardaşım, Kərbəla. Sözüm burda değil, bir 13 yaşında cevap. Var doğruptu meydanı cence, Allah bu ne başarı, ne zirih vardı. O kadar gitti, kişi giydi, her ne iş gördüler, ne bazı zirih giydiler, aynına gelmedi. Ne dediler onlar, bir kefenden var doğdu muharibiye, bir kefenden var doğdu düşe, onda bile var dolanda. Şami dəstur verdi olanlarına, hərə bir-bir getdilər, onlar dərəkə basılanda, əzə gözü gəldi, baxdı Qasimə, bir ürək yandı, Allah bunun nə zirəyi vardı, bunun nə canı vardı, neyniyəcəm onda, əlim bazadı, bir zərbə yəndirdi başına. Xanım Fatimi Zəhra da bildən, amma bu bala da bildən. O qəd vurmuşdular, sümüklər xurd-xurd olmuşdu. İstədilər cənazəni gətirdilər xeymiyə. Hər nə işirdilər cənazə gəlmirdi, o qəd dolanmışdı. Bunu dedi, məni yandırdı. Eylər Gülsün, ahın fəxan, Qasim öləndə. Neşər ona verir diyəman, Qasim öləndə, ay cavan var. Qasim yıxılan, dəşqi qəməfzani gəzərdi. Qasim yaralanmışdı, o məvani gəzərdi. Gördü yıxılıb Qasimi düşmən arasında, yerdə sürünür ləxdənənən qan arasında. Cəsmi boyanıb qanə o meydan arasında. Qasim, belə şərməndiyəm bana, yey. Ay qardaşımın yadigarı bana, şərməndiyəm bana, Qasim, neyzeylə vırıb, la sinəsi parçalanıbdi. Neyzeylə vırıb, la sinəsi parçalanıbdi. Neyzeylə vırıb,
Gossip Drew.